Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bəli, şad xəbərlər, şad xəbərlər, şad xəbərlər. Yəni, bəd xəbərə də oxşayan xəbərlərimiz var, amma əsasən şad xəbərlərdir. Birinci, əsas bəylər Əyyubovun üzərində fokuslaşacağım. Bəylər Əyyubovun üzərində. Bildiyiniz kimi, bəylər Əyyubov çox önəmli adam. Yəni hər bir prezidentin yanında nəzarətçi qoyulur. O Putin'de də var, Erdoğan'da da var. O cümlədən İlham Əliyev'de də var. O nəzarətçi birbaşa mən deyərdim hələ bəlkə qlobal güclərə bağlı adam Bəylər Əyyubovdur. Baxın. Bəşər Əsədin qardaşı olmalı idi prezident Hafiz Əsədin oğlu hazırlamışdılar. Gördülər ki, bu dünya güclərinin istəyinə, yəni Putin'in istəyinə uyğun adam deyil. Ve onu avariya saldılar, öldürdüler. Beşer Esed'i koydular. Yani Hafiz Esed'in böyük oğlunu öldürdüler. Beşer Esed'i koydular. Mesela Çeçenistan rehberi Ramzan Kadyrov'un atasını Putin öldürdü. Özünü koydu yerine. Biraz da o an bu an ilerdi. Tezden oğul 15 yaşında oğlunu çağırdı ki seni de öldürerim bunu koyarım ağıllı ol. Bundan başka İlham Əliyev'in atası Heydər Əliyev'i öldürdü. İlham Əliyev'i koydu yerine. Değerli vətənim, bunlar bir kuruktular. Bunlar bir dənə güclə. Bunlar hətta İlham Əliyevin işine belə nəzarət edir. Deməli, gəlin keçək əsas məsələyə. Bəylər Əyyubov ölkədən qaçırsa, hələ çox şeylərini artıq qaçırtdısa, deməli İlhamın sonu çox yaxındır. İndi sizə şad xəbərlər deyəcəm. Şad xəbərlər. Birinci şad xəbərim. Birinci şad xəbərim. Bəylər Əyyubov prezidentin təhlükəsizlik xidmətinin rəhbəri ölkədən qaçır. Artık Bakı'da her biri milyondan yukarı kıymete olan, her biri milyondan yukarı kıymete olan menzillerini, villalarını, Salam Bey, Salam yazın yazın, yayındaydım öyle reklam verirdim, yazın yazın. Demeli, Beyler Eyyubov'un 200'den çok menzili var, her biri demeli 1 milyondan yukarı, balacalar demirəm, 1 milyondan yukarı 200'den çok mənzili var. Her birinin kıymeti 1 milyondan yukarı. Əlavə olaraq, demək olar ki, Azərbaycanın her yerinde, o cümlədən Bakı ve Bakı etrafında çok sayılı villalar var. Mərdəkan, Zaqulba, Novxanı daxil bütün villalarını Bəylər Əyyubov satışa koydu. Bütün villalarını Bəylər Əyyubov satışa koydu. Değerli vətənlərim, değerli soydaşlarım, artık kardeş de xaricdədir. Bilirsiniz, oğlu o. Sabir Rüstəm Kalı niye xodic edir bilirsiniz de. Onun arvadı Tənzilə Bəylər Əyyubovdan uşağa qalıbdır. Bunu hamı bilir. Tənzilənin doğduğu oğlan hansı ki Türkiye'de de oligarx kimi yaşayır. O Bəylər Əyyubovun evladıdır. Değerli əmətənəm. Ona göre xodic edirlər onlar son zamanlar. Bilirsiniz. Tənzilənin doğduğu Türkiye'de onun adını familiyası şəklini de göstereceğim size. Gələcək efirlərimizdə. Neyse. Değerli əmətənlərim, değerli soydaşlarım, bu önemli haber değil hələ. Bəylər Əyyubov əmlakını satır, bütün hamısını satır, hamısını satır, kaçırdır. Bu önemli haber değil. Bundan da önemli haber, zaten hamısı kaçır. Dünən de dedim, prezidente tabi olan Xarici Kəşfiyyatın reisi General Polkovnik Orxan Sultanov'un da arvadı kaçırdı. Güya arvadını döyüb küsüb kaçır. Yalan değil. Birinin arvadı qoşulu qaçır, biri döyülür ki, hamısı qaçırdır sərvətini. Sabah mən hökumətin başına gələndə soruşacağım ki, hardadır sənin sərvətin deyəcək arvadı. Arvad hanı qaçırdı. Yox bilmirəm, dalaşdıq, boşandı, küstü, qaçdı. Ha belə şey olar. Ha? Baxın, Milli Bankın rəisindən tutmuş, vilayət Heyvazovdan tutmuş, hamısının arvadı küsür qaçır, qoşulur qaçır, dalaşır qaçır. İlham Əliyevin qızları bunu edir və sarı beyla. Olmaz. Daha da dəhşətli xəbəri deyirəm. Bilmirəm, bunu şad xəbər kimi qəbul edə bilərsiniz, ya bəd xəbər kimi qəbul edə bilərsiniz bunu. Mən bunu şad xəbər kimi qəbul edirəm. Sizi bilmirəm. Ölkədə 2000'dən çox lallar var. Lallar, karlar var. Bunlar hamısı Prezident Təhlükəsizlik Xidmətinin, bunlar hamısı Prezident Təhlükəsizlik Xidmətinin əməkdaşlarıdır. Ölkədə lallar, karlar 2000'dən çoxdur. Hamısı da gizli şəkildə ajandılar, Prezident Təhlükəsizlik Xidmətinin əməkdaşlarıdır. Ve lallar, çallar fiziki cəhətdən də güclü olur, üstəlik bunlara idman dərsləri də keçiblər.
Ve idman dersi keçilmese belə danışa bilmeyen adam hətta çoxları da eşidə bilmir. Onlar daha çox qüvvətli olur, qoldan qüvvətli olur. Və artıq aldığım son dəqiqə məlumata görə Beylər Əyyubov 2000-dən çox lalları ölkə xaricinə çıxardır. Artıq bir hissəsi İngiltərəyə, Britaniyaya gəlib çatıbdır. Deməli, bu lallarla, karlarla nə iş görürdülər? Bütün qətillər, ölüm işləri, qətillər, narkotik transferi, adam uğurluğu, orqan alveri, qadın daşıma, hamısına baxan bu lallar imiş. Hamısına baxan bu lallar imiş. Lallar internet üzərindən yazır. Braziliyada model yerlər İlham Əliyev üçün kimlər üçünsə gətirir. Və yaxud özümüzün orqanlarımızı, qızlar hamısı. Hamısı dəyərlən vətənlərin, dəyərli soydaşlarım. Adam uğurluğu, orqan alveri, adam öldürmələr, narkotik transiti, hələ maşın uğurluğu bir ara yadınızdadır mı? Bütün bahalı maşınlar hamısı uğurlanırdı. Yadınızdadır mı? Hamısı uğurlanırdı. Heç bir polis şikayətə heç nəyə də baxmır. Hamısını eləyən bu lallar idi. Baxın ha, Nərmin kimi qızlar var, Nərmin. Dondar tozlu qız. Olan ayinlərdə kəsilməsi, yandırılması. Bilirsiniz de ilin sonunda Mehriban Əliyeva onlarla balalarımızı yandırır, ya kəsdirir. İl yaxşı kresloda keçirdikləri üçün, növbəti ilində yaxşı keçməsi üçün yanvar ayında da elə ondan az olmayaraq qurban edir. Dələmədələrim artıq cinayətkarları daşıyırlar. Əcaba bunlara saxta sənət verib, bunları Britaniya və digər ölkələrə qaçırdır Beylər Əyyubov. Bu barədə danışacaq ama axşam nə cinayətlər eləyiblər, daha doğrusu bundan başqa Britaniyada nə məqsəddən bunları qaçırdılar orada istifadə eləməyə, axşam dəhşətli dərəcədə sizə faktlar deyəcəm. Dəhşətli dərəcədə. Bundan başqa dələmədələrim. Baxın ha, Beylər Əyyubov hər şeyini qaçırır, qohumlarını qaçırdı, evladını qaçırdı, öcək evladlarını qaçırdı, qulluqçularını qaçırdı. Artıq cinayətə bulaşdırmış 2000-dən çox lalları başqa sənədlərlə göndərir. Cavabları harada istifadə edəcək? Kürtlərindənmi? Hansısa bir Orta Doğuda mı? Harada istifadə edəcək bunlar? Təzdəndən yoxsa oradan bizi öldürmək üçün ya fəallara harada təsir etmək üçün mi istifadə edəcək? Ya özlərinin müdafiəsi üçün mi istifadə edəcək? 2000-dən çox lal, bilirsiniz de İlham var, prezidentin kızı, evladı, qohum, əqraba, hər əsinə bir 20-30 nəfər lazımdır mı qorumağa? Lal, kar, bunlar hamısı hazırlanmış adamlardır. Neyse, bunu qoyaq, bundan akşam danışarıq, sizə daha da şad xəbərlərin, daha da ətraflı tərəflərini deyərəm. Dəyənəmədən, bunların da başında lalların kim durur? Beylər Əyyubovun lal yeznəsi, hətta öz aralarında kod adı imam deyilən imam. Adı imamdır. Lal kar. Beylər Əyyubovun lal yeznəsi. Ne oldu durup durduğu yerde Beylər Əyyubov yeznəsi lal olmalıydı? Ha? Neyse. Qabil bunlardan akşam danışacak. Axırı ki Beylər Əyyubov artık ölkədən kaçırsa, hətta cinayetkar şəbəkəsini kaçırdırsa, artık demek ki bunların ömrünün sonudur. Bu bir şad xəbərdir. Bundan əlavə Beylər Əyyubov dəyərləmətələrim Beylər Əyyubovdan bir xəbər də var, onu istəyirdim verəm sizə. Bu arada prezident aparatında silahlı qarşı durma oldu. Bunu bilirdiniz mi siz? Prezident aparatında silahlı qarşı durma oldu. Bunu bilirdiniz mi siz? Vay anam, vay! Silahlar vasitəsilə qapıların qıfırları qırıldı. Kimlər kimləri vurdu? Prezident söhbətə qarışdı. Aləm dəydi bir-birinə. Əzəm vətənlərim, bunu da axşama sürpriz edəcəm sizə axşam. Danışacağım, dəyərli soydaşlarım. Dəyərli soydaşlarım, bu arada Qarabağ savaşını tələsdirirlər. Seçkidən sonra tez bir zamanda Qarabağ savaşı olmalıdır artıq. Bu barədə axşam məlumat verəcəyim. Bundan başqa, yenə deyirəm, prezident aparatında silahlı qarşı durma olubdur. İki böyük vəzifəli adam arasında. Ondan danışacağım. Bu arada Robert. Robert deyəsən məni sevməyə başlayıb, Robert. Sonları da əlbəttə sevəcəklər. Qabil Avropana, İlham Əliyevin alternatividir Qabil. Robert. Alik Astaralı üçün Robert hərəkətə keçdi. Alik Astaralı üçün Əlin Ağayımın arvadı, qızı qalmadı. Robertdən də axşam danışacağım. Onun etdiyi hərəkətlərdən də danışacağım. Alik Astaralı mənim videolarımı yayır, bilirsə ailəmiz adımı montaj eləyir. Və Robert söhbətə qarışdı dəyərli həmvətənlərim, dəyərli soydaşlarım.
Bu arada değerli soydaşlarım, değerli həmvətənlərim, sizə dəhşətli bir xəbər deyəcəm. Değerli soydaşlarım, dəhşətli. Deməli Şəmsidən. Şəmsi Səmədzadə hansı ki üstündə oğlan tutulan arvadını və evladını girov qoyubdu. Arvadını və evladını girov qoyubdu. Və sizə dəhşətli Plus 18 xəbərlər verəcəyəm. Birbaşa bığıma tök, bığıma tök dediyi sözlər və s. və ilə qədər. Sadəcə mən burada bir iki nəylə səs qoyum ba burada, biləsiniz nədən gedir söhbət. Eşsən mənə. Oğlu, Şəmsinin oğludur. Arvadını və oğlunu zaloq qoyub, mafiyanın əlinə veribdir. Villanı satdırın, Range Rover'i satdırın. Baxaq. Oğludur, oğludur ha, oğludur. Atatürk'dü adı oğlunun da. Bak Şemsi'nin oğludu. Adı da Atatürk'dü. Atatürk. Bakın. İndi videolar geleceği değerli vətənlərim. Baba oğlu da oğlu. Oğlu oğlu. Bunu yaxşı göstereceğim. Hemen neyse. Şemsi'nin oğlu. Şemsi'nin oğludu. Şemsi'nin oğlu. Dostlar Kazakistan'a gidip mafyanın birleşip arvadını ve uşağını verin mafyanın eline. Keçdiyini danla baxaq. Bizi bu səsə qulaq asın və bilin ki nələr göstərəcəm sizə. Sihtiribsən, qutarıbsın. Bizim də yanımızda kişilər var, cizdallaq bile. Nə vaxt nə oğru Petro sözündür, nə vaxt nə bizim dövlətimiz sən kimi atan şiqə. Atasına deyir, atasına. Bile, öl bile yerə gir, sənin bile boynu yerə soğuk. Soska bile, ay soska bile, zarıq bile. Şəmsinin oğlu atasına deyir. Cizdallaq, qandom bile, prizvatif bile. Petok yüzden iraf cicdallah şəmsi. Eşitsən məni. Sən var ha, sən qəhbəsən. Eşitdin məni. Sən qanunun ki qəhbəsisən. Sən cicdallah. Sən mənə ölümlə nəyi hədəliyirsən? Ay usturaq. Ay cicdallah. Ay qeyrətsi. Sən mənə ölümlə hədəliyirsən. Ay Petok bile. Gəlib Həsənlə o polis əməkdaşımız, bizim dəyərli polisimiz. Səni denən hə, evdə tutub denən cicdallah denən hələ. At kimi üzümə durursan, hə, Müzəffərən Həsən gəldi səni evdə tutdu, ay Petuq, hələ orada sadəri sihtir burdan, hə, ölə, sən onda ölməliydin, cicdullah, ölməliydin, dalbarik, bildin nətər, ay o suturaq, sənin qeyrətiniz ki, bizi biyavirlədin, çörə çıxanmırıq, peysər, ay peysər, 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 indi eşsəm, cicdullah, mən bu moykama yəsinə, adam göndərib sənə deyir mənim pulumu uğurladı. Sənin pulunu uğuran sənin üçün peysər ola. Biz uğuracaq döyə cicdullah. Sənin pulunu uğuran sənin üçün peysər ola. Sənin üçün peysər olar. Biz peysər döyə ha, Petuq götdən verən uğraş. Cicdullah özdən irab bütün dünya cicdullah öl utan ha. Cicdullah belə bütün dünya sən Petuq kimi bilir ha. Qandon. Cicdullah ay Petuq ay cırıq ha götdən verən uğraş. Ay sən mənə deyirsən ki, mən Azərbaycana gələn kimi səni öldürtdürəcəm. Burada olmağıma baxma, oğruya deyəcəm, öldürtdürəcəm, nə bilim, nağaracam. Ə, sənin sözünü deyən, bax, mən Atatürk, sənin sözünü deyən, sən ki, Petuqdur. Ə, adam burada kişinin sözünü deyər, ə, sən ki, Petuqun yox, ə, böyle bir kişi, ə, cicdallah. Ə, böyle bir kişi, bizim də yanımızda kişilər var, ə, cicdallah, böyle. Ə, nə vaxt, nə oğru? Petuğun sözünü deyir. Nə vaxt nə bizim dövlətimiz sənin kimi atan şiqin, sənin kimi oğrunun, böyle, sənin kimi Petuğun böyle sözünü deyir. Ha, qandom böyle. Daha nə vaxt nə cicdullah. Ha? Göhtən verən uğraş. Ha, bütün dünya böyle səndən danışır. Bütün dünya böyle səndən danışır. Ha? Öl boy. Hamını biyavirlədin. Öl, öl. Öl. Öl denən hə. Cicdullah böyle. Öl böyle yerə gir. Ha? Sənin böyle boynu yerə soxun. Petuğ. İndi sihtir böyle. Qandom böyle. Mənim ətrafıma fırlanma. Sən adlı mən dədəm ölübsən. Neyse mən sikimi başla döyüsən. Sən adlı dədəm ölübsən. Sən adlı dədəm ölübsən. Mən Atatürk. Oğlu Atatürk və burada daha dəhşətli babuları sizə axşam izlətdirəcəm bunları. Axşama kimi bığıma tök dediyi video var. Bığıma tök dediyi video var. Oğlu deyir. O da axşama kimi əlimizə çatsa burada göstərəcəyəm. Əzizim vətənlərim, dəyərli soydaşlarım. Görürsünüz mü necə axşama zəngin yaymamız var? Görürsünüz mü axşama necə zəngin, necə dəhşətli proqramımız var? Görürsünüz mü? Adı sensasiya olacaq ey axşam. Yaxın oturarsınız YouTube'da sensasiya olacaq. Həmçinin xəbərlərin bir hissəsi yayımlanacaq.
TikTok'da böyük səhvəmizdə. Əziz soydaşlarım, sağ olun. Axşamçı yayımı qaçırmayın, dəhşət olacaq. Bəyənin, paylaşın.